7 milyon yaşadı millet respublikamız. Korusun menliği heysiyeti respublikamız. 7 milyon yaşadı millet respublikamız. Korusun menliği heysiyeti respublikamız. Atmışıq Avropa şurası üçün, sinəni doldurmuşuq şuranın iclası üçün. Şurada qınıyır bizi millətin iflası üçün. Qazanır ildən ilə nifrəti respublikamız. Qazanır ildən ilə nifrəti respublikamız. 7 milyon yaşadır milləti respublikamız. Qorusun əlliki heysiyyəti respublikamız. Əskərin yağlı kiri çulçuxasından tökülür. Daha nə bilim nəyi nəyinin arasından tökülür. Müzəffər ordumuzun dit yaxasından tökülür. Bu gedişlə gedə bilməz qəti respublikamız. Bu gedişlə gedə bilməz qəti respublikamız. 7 milyon yaşadır milləti respublikamız. Qoruyur mənliyi heysiyyəti respublikamız. On şirvan maaş büküb evdə ərin cüssəsini. Haqqı da tələb edəndə deyirlər ki, kəssəsini. Bəs gəlin hansı yolla saxlasın öz körpəsini. Sürüyür pozğunluğa cəmiyyəti respublikamız. Sürüyür pozğunluğa cəmiyyəti respublikamız. 7 milyon yaşadır milləti respublikamız. Qorusun mənliyi heysiyyəti respublikamız. Bu rüsvayçılıq seli sığmayır öz məcrasına. Bez Bakın gülləliyim töksək Xəzər dəryasına. Gənədə yığan dögülür rüşvəti respublikamız. Gənədə yığan dögülür rüşvəti respublikamız. 7 milyon yaşadır milləti respublikamız. Qorusun mənliyi heysiyyəti respublikamız. Təsdiq edir işsizliyi ləğv eləyək. Əhsən bu reformaya yaxşı uğurlar diləyək. İşsizlik artdıqca başımıza kül ələyək. Qanunun özünü pozur xəlvəti respublikamız. Qanunun özünü pozur xəlvəti respublikamız. 7 milyon yaşadır milləti respublikamız. Qorusun mənliyi heysiyyəti respublikamız. Mahir orta hesabla 4,5 xal, Vüqar isə 4,6 xal toplayır.